Salam dostlar, Tarot Magie-yə xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər kanalımıza abunə olmalı, videolarımıza like atmalı və aşağıda yorum yazsanız çox çox sevinərəm. Gəl bu günün bürcünü. Bu günün bürcü Əkizlər bürcüdür. Görək Əkizlər bürcü və yüksələn Əkizlər 25-31 yanvar tarixini bu həftə siz üçün astroloji nədir, bu haqqda danışacağam. Bundan əvvəl astroloji dən ümumi məlumat verim bu həftə üçün. Ay əkizlər bürcündə başlayırıq həftəyə. Bu da münasibətlərdə biraz yüksəlmələr olacağını deyir. Bazar reyhtəsi çərşənbə axşamı və çərşənbədə ay atof bombs hərəkəti ilə, yəni sərhəddən kənar, biraz daha fərqli bir hərəkətlənmədir, hərəkət edir. Ay dünyada astroloji, dünya, astroloji, dünya astrolojiyasında ə, xalqı təmsil edir. Çərşənbə axşamı günü çox əhəmilidir, çünki ay 26-sında ay xərçəng bürcündə ikən günəşlə Uran dik bucaq altında olacaq. Bu da hökumət məsələlərinə təsir edə bilər. Ö, düşüncəsiz addımlar, xalq isyanları kimi hərəkətlənmələ, əskəri hərəkətlənmələr. Bu da bizim ölkəmiz üçün deyil ümumi dünya əhalisi üçün, məsələn, Rusiyada indi etirazlar falan artıq aktivləşir deyə. Ümümi dünya əhalisi üçün, dünya ölkələri üçün bu kimi məsələləri e, bafa çəkə bilər. 26-sı Neptun şimal-cənub ay düyünlərində təmas edir. Bu da yunumuzu itirib, xeyal qırıqlıqlarına uğraya bilərik. Başımız biraz qarışa bilər. Başqaışıqlı, yəni nə etdiyimizi, hardayıq, necə etməliyik, hara getməliyik, bunları düşünə bilərik. Bir də aldatma enerjiləri var bu həftə. Ya xəyanətlə bağlı ətrafımızda insanlara olan xəyanətləri eşidə bilərik. Yəni qulaq günü bir söz eşitməsə, yəni nə olsun. Ya da xəyanətlə bağlı məsələ öz başımıza gələ bilər. Ən çox da dostlarla olan məsələləri nəzərdə tuturam. Bir də bir də bir də digər. Cümə axşamı dolunay var. Şir bürcündə liderliyi sevən insanlar üçün əhəmiyyətlidir bu dolunay çünki ə, biraz cəsarət, risk enerjisi yayır, amma bu da olmayı biraz Marsla dik bucaq altında olduğu üçün ə, mübahisələrə, gərginliklərə də yol aça bilər. Ə, ay Marsda aqressivlik verir, yəni Günəş Jupiter ilə qoşulur. Bu yaxşıdır. 29-u 28-in ərefəsi. Amma Jupiter biraz bəzi məsələləri böyütmə enerjisinə sahibdir. Yəni sanki sizin tamamlamadığınız məsələləri və ya həqiqətən ki, yanlış anladığınız məsələlər və ya sizə ziyan verən, görmədiyiniz məsələləri belə böyüdür. Lupa tutursan ki, böyüdür və sizin görməyinizi istəyir. Ya da sizin gördüyünüz, amma görmək istəmədiyiniz məsələləri böyüdüb həyatınıza belə tac problem olaraq gətirəcək ki, al bunu həll elə bəs də qutar va. Mən də bezdim, sən də bezdin yəni. Bunu həll elə qutarsın, getsin yəni başından. Bu cür kimi gətirib ortaya qoya bilər. Əslində yaxşı bir şeydir bu. Yəni insanlara bəzən pisə yazır ki, məsəllələr böyüyəcək və gərginlik yaranacaq. Əslində bu gərginlik yaranmamalıdır. Yəni kəsib qurtarmalsın. Çürüyən dişi çəkərlər. Ə daha sonra nə deyim sizə. Bir də hava qrupunda, daha doğrusu 30-u Merkuri dolçada, yəni hava qrupu olan dolçada gerilir. Bu da münasibətlərdə, əlaqələrdə biraz yanlış anlaşılmamazlıqlar yarada bilər. Ümumiyyətlə hava qrupunda gerilənmələr əm, ən çox həm həyəcanlı olur, əyləncəli olur, həm də əsəb verici enerjilər yayır. Zamanı yaxşı yönətmə, münasibətlərdə açıqlıqları, yəni ana temada olacaq Yəni münasibətləri çarsız aydın olarsınız. Gələ görə əkizlər bəs özəl olaraq yüksənən əkizlər və əksizlər bürcünə 25-31 yanvar həftəsi nə deyilir astroloji də. Həftəyə münasibətlərin biraz təziliyi ilə başlayacaqsınız. Münasibətlərdə də bir az hərəkətlənmələr olacaq. Ay əkizlər bürcündə çünki, yəni sizin bürcünüzə girir. Biraz yerinizdə durmaya bilərsiniz, qayınıb qarışa bilərsiniz. Həyatınızda sizə ağır təsir bağışlayan münasibətlər varsa, onlarla ya da ətrafınızda olan insanlarla bərabər hərəkət etməyiniz lazımdır. Biraz onları kənara qoyub, "Ey, mən öz bildiyimi edəcəm" deyə bilərsiniz. Bu axşamı çərşənbə pul məsələləri və sürəfləncəy. Pul mövzusu ortaya çıxa bilər. Ağır ə, necə deyim, ağırlaşa bilər bir borcunuz, kritik borcunuz və pul gözləyirsiniz, bir az gecikə bilər. Bir yerdən belə pul borcunuz çıxa bilər ki, ortaya. Ki, Mən bunu nə vaxa aldım deyə bilərsiniz, yəni. Bu kimi məsələlər ortaya ola bilər. Çərşənbə axşamı biraz əsəbi enerjilər yayılır. Aha, ona görə biraz əsəbidir. Səyahət təhsili və ya uzaqdan xəbər gözləyirsinizsə, gələcəyinizi yönləndirəcək bir xəbər gözləyirsinizsə, ə, o xəbər gələ bilər. Amma çox tez reaksiya göstərəcəyiniz, əsəbləşəcəyiniz tərəzdə gələ bilər. Bir az çalışın, səbirli olun, ortalıq durulsun, yaxşı olacaq hər şey. Başınız biraz qarışıqdır, yol itirə bilərsiniz. Cuma axşamı məsələn dolmay var. Bu da yaxın çevrənizdə olan hadisələr, dost qoxum, ana tərəf qoxumları və ya yoldaşınız varsa onun qoxumları ilə bağlı məsələləri gündəmə gətirə bilər. Özdə pul məsələlərini də idarə etmək istəyə bilərsiniz. Məsələn, ortaq bir pul var evdə, onu biraz idarə etməyə meylli ola bilərsiniz. Diqqətli olun. Cümə günü uzaq yerlərdən bir xəbər alasınız. Poziitiv bir xəbər olacaq. Amma pis şeylər varsa da, həyatınızda cümə günü o pis şeylər dediyim kimi böyüyə bilər. Məsələn, köhnə məsələlər ortaya çıxa bilər. Ailədə köhnə davalar, köhnə dalaşlar ortaya çıxa bilər ki, hop, birdən belə biz buömüzə necə gəldik deyə bilərsiniz. Danə görə sizin üçün Tarot Əkizlər bürcü üçün 25 31 yanvar tarixində sizə Tarotum nə deyir? Bu tarota bir ad qoymağın artıq vaxtı gəlib mənzədə. Bir ləqəb Qoçaq. Ah, bu enerjilər e, sanki Bir məsələ var. Siz o məsələdə qılıncıları çəkmisiniz əlinizə. Ya hücum, ya o insan sizdən sülh istəyirsə, sülh istəyirsiniz. Biraz probleminiz var o məsələ ilə. Mağlı, gərgin, nə etdiyinizi bilmirsiniz, yönünüzü itirmişsiniz. Belə neynim görəsən, qarşı tərəfdən asılı çünki hərəkətləriniz, amma qarşı tərəf əgər bu bir münasibətdirsə sizə bayaq bir simpatiyası var sizdən xoşlanması var. Yəni bu gərgin enerjilər bəlkə də onunla yayılır, gizlənmək, kamuflaj olur yəni. Həmçində deyir sizlə tamamlana bilər. Yəni o kimi istəyir ki, sanki siz ona uğurlar gətirəsiniz. Amma siz biraz ondan didişdiyiniz üçün bunu hiss etmiyə bilərsiniz. Yəni sanki qılınclar çəkmisiniz. Elə bilərsiniz ki, onun sizə qarşı aqressiv ə e, necədir, vəziyyət e, yaradır, amma əksinə o bunu yaratmaq istəmir. Sadəcə özünü yanlış ifadə edir. E, əgər bu bir işdirsə, yəni başlamaq istədiyiniz iş var, amma şərait gətirmir və bu sizi üzür, şərait sizi çətinlik, sizi yoxsuz edir. Fikirləriniz yaranır ki, görəsən necə edim, alınsın falan filan ətrafda insanların təsiri ilə, köməyi ilə bu işi alandıra bilərsiniz. Çünki insanlar sizi dəstəkləyəcək bu zaman dilimində. Bu gün yarın çoxdan da imperator kartı qabağınıza çıxmadı ümumiyyətlə. Bir məsələ var, dalaşmışsınız bir insanla. Bu insan dostunuz, sevdiyiniz bir insan ola bilər, ağlınızda tutduğunuz o insan ola bilər. Siz sanki onun bir şey haqqında mübahisə edirsiniz. Buk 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 diye. Və e, siz de ola bilsin ki aranız limoni olup küsmüsünüz. o insan size kin kin yok yani ne kesiptir siz ona da kesmişsiniz bir böyle ə əsəbə səvi kürəyiniz çevirib getmiş kimi bir məsələ varsa, o məsələ ilə bağlı bir addım gələcək. Sanki qarşı tərəf o küsmədən sonra addım atıb, amma siz görməmisiniz ya da ə, yanlış bir şəkildə addım. Qaş düzəldir deyib göz çıxardıbdı, amma yenidən bir addım atacaq. İmperator kartı da deyir ki, ə, bu insan Qoç bürcü ola bilər özdə, bunu nə deyim. Imperial Kartla Cingis minlə çıxdı bu insan. Biraz həycanlı, tipajlı, biraz egoist, ə, yüksək dağlar yaradan tipajdır. Hə bir də Imperial Kartla deyir ki, siz sanki bu şeyi ikiniz də istəyərək ortada tuta bilərsiniz. Yəni bir tərəf qaçsın, bir tərəf naz irəsin yox. Əgər münasibətinizin gözəl olmasını istəyirsinizsə, ikiniz də bu daşın altına əlinizi qoymalısınız deyir. Əm... Bu kart uzun çatmışdı, wow, wow. bu indi yoxdur. O! Vau, vau. Ni, bu kart ni aradada çıxsın. Hım. Bir şey var, bir məsələ ilə bağlı, seçimlər qarşısında qala bilərsiniz bu həftə. Bəlkə insanlar ailəniz sizi seçim qarşısında qoya bilər, bəlkə sevdiyiniz insan sizi seçimlər qarşısında qoya bilər ki, ya bunu elə, ya bunu elə deyə. Ortada biraz şeytani enerji də var, aslılıq var yəni. E, sanki aslılıq deyim, əgər qarşınızdakı insan sevdiyiniz bir insansa, ona qarşı biraz bağlılığımız var. Yəni siz ona yox deyə bilmirsiniz. O qədər bağlısınız ki, e, kişi küsüp büncə bilmirsiniz. Əgər bu ailədirsə, aslılığınız var deyə məcbur olursunuz ki, o seçimləri edəsiniz. Amma içdən içə o seçimi əslində istəyirsiniz. İnadınız üzdə ola bilər, amma içinizdə ona qarşı sadəcə biraz qorxular var ki, alınmaz deyə amma o seçimi edəsiniz. Və hətta yıldız kartı çıxıb ki, Tarot seriyasının ən sevdiyim kartıdır. Dolça bürcünü təmsil edir. Bu insan dolça bürcü ola bilər. Ya da Əkizlər ola bilər, çünki hava qrupundan çıxıb bir də əm, Dolça hər kəs tərəzi bürcü yəni ola bilər. Oğlaq bürcü də ola bilər eyni zamanda. Bunu da deyim ə bu insanla bağlı yəni bir şeyə addım atma tapa bilərsən. Qorxub çəkinirsən. Yox etməyə, yox etməyə və yəni, nə bir yox deməyək, bəlkə də ola bilər ailəyə demək istəyirsiz, münasibətiniz yox demək, qorxuran falan bir tipaşda vəziyyət yarada bilərsən, amma o sizin qarşınıza elə bir ani vəziyyət yaradacaq ki, yəni o məsələnin içində özünüzü tapasınız. Yəni mən hardan gəldim, düşdüm, mən istəmirdim, mənim planım belə deyir, amma əslində istəyirsiz içinizdə bu da var. Yıldız kartı çox böyük şansı göstərir. Yəni o qədər şans ki, ulduzunuz parlayacaq bu məsələ ilə bağlı. Sanki əlinizi atdığınız ulduza çənəcək. O arzu tutduğumuz ulduzlar var göydən axır. Odir bir necə deyim, enerjiyayı, çox gözəl enerjisi var bu kartın. Çox bəyənirəm çünki hara gəldə özündən barədə şans gətirir ə kəlinçaxı da deyir ki, belə qərarlı bir şəkildə addım atatsız. Sən istəməsən də, əslində istəyib amma istəməsən, daha doğrusu doğru uyğun bir zaman deyil desən də, amma əslində zaman özü səni, həyat özü buna sənin gətirir və sən ciddi bir addım atıb kəskin bir addımlan bu məsələni başladacısız yəni. Super görünür, yəni çox sevindim. Sizin adınızda üç kartaldı. Əkizlər bürcü mənim deyəcəyim. Bu qədər özünüzə yaxşı baxın. Kanalımıza abunə olmağı, videolarımıza like atmağınız çox əhəmilidir. Və aşağıda yorum yazsanız, enerjim kimlə tutdu, onu yazsaz çox sevinərəm. Özünüzə yaxşı baxın. Sağ olun, sizi sevirəm. Həmçinin sonra bilsəm videonu sağ olacaq